Salam əzləyicilərimiz, Qala News-un xüsusi buraxılışı efirdədir. Sizinlə studiyada mən Mirzə Hüseynovdur. Dünənləri axşam saatlarında, axşama doğru Türkiyənin İstanbul şəhərində, demək olar ki, döyünən ürəyindən biridir Türkiyənin. İstanbul şəhərində çox güclü bir zəlzələ qeydə alınıb, belə ki, 5.9 bal gücündə zəlzələ qeydə alınıb və zəlzələ nəticəsində dağıntılar var, yaralananlar var, həlak olanlar barədə məlumat verilmir. Və bundan sonra, deməli, birinci yeraltı təkandan sonra, 5.9 ballıq yeraltı təkandan sonra bu günə qədər 28 yeraltı təkan qeydə alınıb. Bu isə çox güclü bir təkanlardan, güclü bir dağıntılardan xəbər verir. Hansı ki, Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan dünənləri axşam fövqəladə iclas keçirdi və iclasda ilkin məlumatlara görə yaralananların sayını açıqlayıb, bildirdiyinə görə 8 nəfər ağır yaralanıb və nəticədə, zəlzələ nəticəsində bəzi evlərdə, bəzi binalarda çatlar əmələ gəlib. Eyni zamanda kadrlardan da görünür ki, kadrlarda göstərilir ki, deməli, məscidlərdən biri, İstanbulda yerləşən məscidlərdən birinin minarəsi necə uçur və əməlli başlı dağıntı baş verir orada, minarə yerə çökür və hal-hazırda da Türkiyədə fövqəladə vəziyyət elan olunub, xüsusilə də İstanbul şəhərində fövqəladə vəziyyət elan olub, insanlar konservləşdirilmiş məhsullar əldə etməyə tələsirlər, bir qədər panika müşahidə olunur, çünki bundan əvvəl də 99-cu ildə, səhv eləmirəmsə, 1999-cu ildə Türkiyədə çox güclü zəlzələ baş vermişdi. O zaman da çox böyük tələfat və dağıntılar olmuşdu. Bunun fövqündə insanlar bax bu ehtimalları nəzərə alaraq su ehtiyatı, qidə ehtiyatı əldə etməyə tələsirlər. Təbii ki, qardaş ölkədə biz də arzulamarıq Türkiyədə, qardaş ölkədə belə halların baş verməsini, hansı ki, Bakıda da yadımızdadırsa, bir dəfə belə gücdə 5.5 bal gücündə zəlzələ qeydə alınmışdı. O zaman da insanlarda çox böyük panika müşahidə olunurdu. Və zəlzələnin baş verməsi regionda, belə deyək, Qafqaz regionda və Anadolu yaylası adlanan ərazidə belə zəlzələnin, yeraltı təkanların baş verməsi, ümumiyyətlə, seismik aktiv zonalar var, hansı ki, Qafqazda yerləşir. Bu, bizə tanışdır. Məsələn, Şamaxı rayonu Azərbaycanda və digər bölgələrimiz Gəncənin özündə, Təbrizdə və s. yerlərdə, eyni zamanda İstanbulda seismoloji nöqtədə yerləşir, maqma ocaqlarının aktiv olduğu ərazilərdə yerləşir. Bəs ölkəmizdə zəlzələ baş versə, hansı fəsadları müşahidə edə bilərik və zəlzələyə necə hazırlaşa bilərik? Bax, bu sual altındadır, çünki bilirsiniz ki, günü gündən ölkəmizdə çox hündür mərtəbəli binalar tikilir və hündür mərtəbəli binaların fövqündə də onu mübaliğə etməməyə çalışırlar. Lakin düşünmək lazımdır ki, bu binaların seismik təkanlara qarşı, yeraltı təkanlara qarşı davamlılığı nə qədərdir və hər hansı belə bir hal baş verərsə, belə bir fors major hal baş verərsə, həmən insanlar oradan necə təxliyə olunacaq, binaların bu təkanlara dözümlüyü nə qədərdir və bu sual altındadır. Hazırda isə Türkiyədə vəziyyət ağır olaraq qalır. Ağır dedikdə zəlzələni nəzərdə tuturuq, çünki İstanbulda növbəti təkanlar gözlənilir. Çünki dünəndən bugünə qeyd etdiyim kimi 28 yeraltı təkan qeydə alınıb, ən güclü təkan isə 5.9 bal gücündədir.